Piramid Sekres şirkətinin patronu Mehmet Osmanoğlu və Şahid Investaz Genel Müdiri Fatih Yeganoğlu birca gündəmini ləkələmək cəhdini Sərmayə Piyasası Kurulu tərəfindən davam etdirilmədi. Prokurorluq ittihamları əsasız olduğunu açıqladı. Düzgün, cəsur, qərəzsiz, etibarlı, budur dörd güclü ifadə. Budur kapital bazarlarını öz ambisiyaları və çirkli qazancları üçün istifadə etmək istəyənlərin töhfələrini körləyən mükəmməl bir tərif. Budur havadan pul kazanmağa və səhimləri manipulyasiya edərək investorları soymağa vərdiş edən birja maklerləri qarşısında 4 əsas maniyə var. Burada reseptin mənbəyi milyonlarla investorun, səhimdarın və qoruyucuların gözü ilə və dili ilə 4 sözlə borsa gündəmidir. Bu gündəlik deyil, illərdir həqiqətləri yazmaq, oyunları qırmaq, hücumların qarşısında dik durmaqla quruma gətirilən marka dəyəridir. O qədər dəyərlidir ki, heç kim pulla satın ala bilmir. Dünən yuxumuzu itirdiyimiz kimi bugün də varıq. Nəticə olaraq biz də bəzi fokuslar hədəf alırıq. Siyasətdən iqtisadiyyata qədər böyük bir temp yaşayan, gündəmdə bomba kimi düşən, şirkətlərdən səhimlərə külək istiqamətini dəyişdirən və qazancını mənfəətə çatdıran borsa gündəm koma qarşı qaralama cəhdi, cəmaat bəzi adları yerlərindən sıçrayıb ürəklərə enmək kimi xəbərlərlə məqsədinə çata bilmədi. Ədalətin toqquşması ilə böhtancı yenidən ünvanına göndərildi. Piramid Sekres şirkətinin patronu Mehmet Osmanoğlu borsa gündəm.com və rəhbərləri haqqında borsadakı qaydasız əməliyyat ətlərin xəbərlərinin qarşısını almaq və qorxutmaq istəyi ilə uydurma əsaslarla dolu bir vəsatətlə Respublika Prokurorluğuna cinayət elanında tapıldı. Mehmet Osmanoğlu birja fırıldaqçıları ilə iş birliyi edildimi? Başlıq üçün yazılan şikayətdə sözü gedən xəbərin reklam məqsədi ilə şantaj olaraq istifadə edildiyini iddia edildi. Böhtan dolu ərizədə diqqət çəkən bir başqa ad Investaz'ın baş direktoru Fatih Yeganoğlu idi. Şahid kimi birjada aparılan şübhəli və nizamsız əməliyyatlarla adı tez-tez gündəmə gətirilən Piramid Menkul və müdürü Mehmet Osmanoğlu, Fatih Yeganoğluna qarşı CMK'nın cinayət elanında tapıldığı şahid kimi göstərilmişdilər. İfadənin dəqiq yeri Sıracı Bozanın şahididir. Lakin ümid gözlənilmədi, xəyal baş vermədi. Respublika Prokurorluğunun tərəfindən aparılan araşdırmalar nəticəsində bu iddiaların tamamilə əsassız olduğu üzə çıxdı. İddiamlar rədd edildi. Osmanoğlunun borsa gündəm.com saytına qarşı qəsdən günahlandırılması bir addım da irəli getmədi. Böhtancıların məkirli planı pozuldu. Borsa gündəm.com-u böhtanla yıxmaq və susturmaq səyləri ali ədalət qarşısında sona çatdı. Çünki borsa gündəm.com-un heç bir meneceri və ya əməkdaşı Piramid Menkul'dan reklam istəmədi. Əksinə, broker firması reklam üçün bir şərt qoyaraq bir neçə dəfə elektron poç göndərdi. İstədiyində israr etdi. Bəli, klassik palçıq atın, iz buraxın üsulu ilə böhtan atmağa çalışan Mehmet Osmanoğlu, Investaz İnvestisiya şirkətinin baş direktoru Fatih Yeganoğlunun da şahidi olduğu, ancaq cəsarətli, güclü və rəqibsiz bir birja xəbər portalı qarşısında internet, kiçik ağılların işbirliyi ədalət zərbəsi ilə çöktü. Mehmet Osmanoğlunun şahidi Fatih Yeganoğlu, Piramid Menkul kimi birjada şübhəli və nizamsız əməliyyatlarla adı hallanan Investaz yatırımın baş müdürüdür. Fatih Yeganoğlu həm də barəsində cinayət elanında olan bir addır və qanunvericiliyi pozduğuna görə daim cəzalandırılan vasitəçilik evinə idarə edir. Qeyd edək ki, 25 iyun 2020-ci il tarixində Sərmayə Bazarları Şurası İnvestas İdarə Heyətinin sədri Elşən Quliyev, şirkətin baş direktoru Fatih Yeganoğlu, İdarə Heyətinin sədrinin müavini Ceyhun Abdullayev, İdarə Heyətinin üzvləri Ümit Arca və Hakan Avdana qarşı qanunsuz əməliyyatlara görə cinayət işi qaldırıldı. Sərmayə Piyasası Kurulu 8 avqust 2019-cu il tarixində investaza qanunvericilikdə göstərilənlərdən daha yüksək qaldırma dərəcəsi ilə əməliyyat apardığını təyin etdiyi üçün 52.098 lira inzibati cərimə tətbiq etdi. Elə həmin ildə 3 ay ərzində nağd pulu və ya kapitalın bildiriş şərtinin 2 dəfədən çox doldurmaq borcunu yerinə yetirməyən müştərilər barədə birjaya bildirilməməsi aşkar edilən investor 185 min lirə cərimə olundu. Bənzər cinayətlərə görə 2017-ci ildə 2 dəfə cərimələnən investor 2018-ci ildə qanunsuz əməliyyatların davam etdirilməsi ilə əlaqədar aparılan araşdırmalar nəticəsində 5 fərqli qayda pozuntusuna görə 130 min 245 lirə cərimə edildi. İş adamı Yunus Akgün
tərəfindən edilən cinayət şikayəti nəticəsində Yüksək İcraat Məhkəməsində şirkət rəhbərlərinə qarşı bir fırıldaqçılıq işi qaldırıldı. Qanunvericiliyə zidd hesab edilən məsələlərdə vasitəçilik şirkətlərindən müdafiə tələb edən Sərmayə Piyasa Kuruluşu qanunvericiliyi pozduğu üçün şirkətə ümumilikdə 1.836.538 lirə cərimə kəsdi. Mehmet Osmanoğlu'nun patron olduğu Piramid Securities'de de yüksek birja rekorduna sahipdi. Piramid Menkul 2002-ci ildeki qeyri-qanuni əməliyyatlarına göre Sərmayə Piyasası Kurulu tarafından cərimələnmiş ve qanunvericiliyə zidd qiymətləndirmə hesabatına göre cərimələnən nadir vasitəçilik şirkətlərindən biridir. Sərmayə Piyasası Kurulu, Piramid Securities ve Evren Ketudaya Politeknik Metal Sanayi ve Ticaret Səhimlerinin tələb ve təklif ve qiymetle bağlı səhv təsəvvür yarattıkları əməliyyatlara göre inzibati cərimələr tətbiq etdi. Türex Turizm səhimlerindeki qanuna uyğunluqlar ictimaiyyətə açıqlanandan kısa bir müddət sonra paylaşanlara bırakılmadı. Borsagündem.com'un aşkar etdiği qayda pozuntuları səbəbindən Hakan Dravacıya 16 aprel 2021-ci il tarixi əməliyyatlardan başlayarak 6 ay müddətində birjalarda müvəqqəti əməliyyat qadağası qoyulması qərar verildi. Sərmayə Piyasası Kurulu bu qanunsuz əməliyyatlara vasitəçilik edən Piramid Menkul'da tarixi bir cəza verdi. Sərmayə Piyasası Kurulunun məsələ ilə bağlı verdiği açıqlamada Türex Turizm Taşımacılıq Şirkətinin 96-cı maddənin 1-ci hissəsindəki fəaliyyət və ya əməliyyatlarda tətbiq ediləcək tədbirlər başlıqlı müddəyə uyğun olaraq tətbiq edilməsinə qərar verildi. İdarə heyətimizin tərəfindən əlavə bir qərar alınana qədər aralıq qurum vasitəçi ilə edəcək pay alqı-satqı əməliyyatlarında ümumi hesablaşma və depozit tələbi tədbirləri dedi. Mehmet Osmanoğlu %56 payla Piramid Securities'in en büyük ortağıdır. Nilüfer Nail'in %22 payı var. Diğer taraftar Nurşen Osmanoğlu'nun pay nisbəti %11'dir. Mənbə Borsagündem.com